Baxımdan düşünmürəm ki, məsələn, indi biz deyə bilmərik ki, Qarabağ müharibəsindən əvvəl İlham Əliyev qərblə münasibətlərdən qorxmurdu, demokratiyanı da, onların demokratiya tələbindən də qorxmurdu. Amma indi qəfildən bu başa düşdü ki, bilirsiniz, bu qərblə yaxınlaşma, qərbin bu bölgədə təmsilçiliyi mənim hakimiyyətimə çox ciddi təhlükə törədəcək. Aliyə xanım, çox böyük dəyişikliklər baş verib. Bizim, deməli, indiki vəziyyətim, o 10 il, 15 il, hətta 5 il bundan qabaqla müqayisə edib eyni məntiqinə yanaşmamızdan səhv nəticələr çıxarır. Mən bilərəm ki, bu bir çox sosial şəbəkə fəalları arasında, sadə insanların arasında çox populyardır bu tezis ki, əvvəl harda idilər, əvvəl tutaq ki, nə bilim, bizim torpaqlarımız işğal olunanda heç belə reaksiya verən yox idi, populyar sualdır və haqlı sualdır. Bəs bizdə demokratiya ayaqlananda, bizim də oturaq mitingimizi polis gücünə dağıdanda elə sərt reaksiyalar olmadı, sanksiya onda olmadı və s. və ilaxır. Bilirsiniz, indi haqqında danışdığımız qərb özü çox dəyişib. Birinci məsələ budur. Nə dəyişdirdi onu? Əslində, onun dəyişməsinə Putin təkan verdi. Putinin başlatdığı Ukraynaya qarşı savaş elə belə savaş deyil. Bu savaş Ukrayna ilə olan savaş deyil, bu kollektiv qərblə savaşdır. Yadınıza salmaq istəyirəm ki, savaşdan əvvəl dekabr ayında Rusiya rəhbərliyi rəsmi məktub göndərmişdi. NATO rəhbərliyinə. Nə deyirdi? 97-ci il sərhədinə qayıdacaqsan. 97-ci il sərhədinə bütün Varşava müqaviləsi iştirakçılarının hamısını mən öz nəzarətimə nəinki keçmiş Sovet İttifaqını, elədir? Şərq Avropa. Bəli. Bu, indi bir çox ekspertlər qabağa düşüb bu barədə danışırdılar. İndi artıq ictimailəşib hər kəs bu barədə danışır. İndi başqa bir formada, belə deyək, hibrid formada gedən bir 3-cü dünya savaşından biz söhbət gedə bilər. Bugün ətrafımızda baş verənlər, onun episentri əlbəttə ki, Rusiya-Ukrayna savaşıdır. Amma onun müxtəlif yerlərdə uzantıları var. Müxtəlif yerlərdə. Yəqin hamınızın fikriniz oldu da, hətta bir ara az qalmışdılar o Venezuelanı salsınlar savaşa. Baxın, məsələn, əgər o Qayaniyə qarşı onu savaşa sala bilsəydilər, böyük bir uğur olacaqdır Rusiya üçün, əlavə resurs gedəcəkdir ora, elədir. Deməli, bütün coğrafiyanı əhatə edir, o cümlədən bugün yaxın şərqdə baş verənlər də, İranın ətrafında baş verənlər də, Cənubi Qafqazda baş verənlər də, bütün Afrikada baş verənlər, bunun hamısı böyük bir ciddi siyasi qarşıdurmadır və bunun nəticəsində yeni dünya düzəni çıxacaq ortalığa. Yəni, bu savaşdan sonra biz daha harada qalmışdıq 2021-ci ildə, qayıdırıq 2021-ci ilin status quo-suna belə şey olmayacaq, elədir? Belə, mümkün deyil bu. Bu status quo dəyişdi, artıq yeni dünya düzəni olacaq və bunu İlham Əliyev də başa düşür. Ona görə bilir ki, daha 5 il bundan qabaq mən aşbağa nətər yola verirdim, 10 il bundan qabaq Avropa Birliyini nətər boş-boş danışıqlarla uzadırdım, Dünya Ticarət Təşkilatını 94-cü ildən danışıqlarla deməli fırladır Azərbaycan hakimiyyəti barmağında gedir. Bunlar olmayacaq daha, niyə görə olmayacaq? Çünki artıq bunun qarşısında duran əsas böyük geopolitik maniyə, rəsmən dünya qaydalarına meydan oxuyan güc, rəsmən hüquqa, insan haqlarına meydan oxuyan güc məğlub ediləcək bunun nəticəsində. Yer gəlmişəm orada, mən inanmıram, qətiyyəm. Əlbəttə, siyasətdə indi çox qəribə şeylər də olur həyatda. Amma mən inanmıram ki, o Ukraynada bəzi taktiki çətinliklərə baxmayaraq, orada maliyyələşmədə çətinlik var, Amerikanın daxili siyasətində çətinlik var və s. Amma mən inana bilmirəm ki, Rusiyanın bu savaşda qalib çıxmasına imkan verilsin. Çünki bu, bütün o qərb konstruksiyasını köklü dağıdar. Əslində, qalib çıxmağa yəqin ki, imkan verilməz. Bu, qərbin özünə böyük zərbi olar. Bəli, bəli, özlərinə marabını gəlir. İndi icazə verin, cümləmi bitirəm. Və buna görə də nə olacaq? Əgər qalib çıxmağa qoymayacaqlarsa, qalib çıxmağa qoymayacaqlarsa, o zaman nə olacaq? O zaman, deməli, onun sateliti olan, onun ətrafında peyki olan, deməli, növbəti dövrdə nə Əsədə yer var? Əsəd qala biləcək Rusiya məqlub olandan sonra qala bilməz. Nə Lukashenkoya yer var? Lukashenko, məsələn, Lukashenko ora gəlib çıxardıb ki, Azərbaycan hakimiyyəti bunu da bilməlidir, bəli. Bir tərəfdən də indi o sadə, belə deyək də, özünü çox bilmiş göstərib, amma o qədər də çox bilməyən adamlar, Lukashenko oturub orada, bütün sanksiyalar ona heç nə eləyə bilmir. Hələ siz baxın, görün, axırı nə ilə qutaracaq onu. Onun axırı çox pis qutaracaq. Amma bu axır çox yaxın gələcəkdə olmayacaq. Yox, çox yaxın gələcəkdə olmayacaq, Aliyyə xanım, amma çox uzaq gələcəkdə də olmayacaq.
çox uzaq gələcəkdə də olmayacaq. Yəni Belarusun taleyi Rusiyanın taleyindən asılıdırsa, bəli. Rusiyanın hələ ki iqtisadi baxımdan çöküşü ilə bağlı proqnozlar özünü doğrultmur ki, yaxın illərdə də doğrultmayacaq. Yox, yəni çox qalmayıb. Baxar buna. Rusiya ilə bağlı iqtisadi təhlillər hamısında neft bazalarına zərbələr, o bu saat indi bu asimetrik zərbələr gəlir. Bu elə belə deyil. Bir də görəcəksiniz ki, ilin axırınca məlum olacaq ki, Ukrayna 5 dənə, 10 dənə yox, 150 neft baza dağıdıb. 15 dənə zavod vurub. Deməli orada demək ən müxtəlif strateji zavodlar hədəfdədir. Çox uzaq vuran indi demək pualar istehsalı gedir. Ciddi şəkildə. Yox, bu məsələdə açığı Rusiyanın şansı yoxdur. Və ona görə də İlham Əliyev bunu başa düşdüyünə görə ki, yeni dünya düzəni olacaq. Və o yeni dünya düzənində artıq necə bu gün gördünüz, bir ay bundan qabaq necə böyük bir dəstəklə beynəlxalq qurumlar sülhlə bağlı Azərbaycana baskı elədilər. Və İlham Əliyev məcbur oldu danışığını korrekt eləməyə. İndi düzdə bu axırıncı müsahibəsindən simptom var ki, deyəsən geri çəkilmək istəyir onlar. Axırıncı müsahibəsində çox sərtləşirdi. Bəli, bəli. İndi onu lazım olarsa danışarım. Amma hər halda geri çəkildi və hətta bu axırıncı sərt danışanda da nə dedi? Dedi, biz hərbiyə hazırlaşmırıq, özü hazırlaşsaq bilərlər də. Düz deyir ki, o mənada ki, hərbiyə bu günlər müharibəyə hazırlaşmaq daha gizli mümkün deyil. Omuzların içi kimi görürlər. İndi burada belə çox səfihcəsinə qanunlar qəbullər, əslində represiya üçün. Nə bilim, oradan şəkil çəkmək olmaz, hərbi hissələr haqqında məlumat vermək olmaz. İndi nəyi gizli edəcəksən? Orada sənin bütün hərbi texnikanın modelinə qədər bilirlər. Onun bütün hər hərəkətindən xəbərdarlar hal-hazırda. Ona görə də hətta bu qədər sərtləşəndən sonra da İlham Əliyev demədi, müharibə olar. Demədi ki, zorla alarıq. Eləmi? Nəyə görə deyə bilmədi bunu? Demədi, yox, mən buna deyirəm, deyə bilmədi. Çünki əvvəl deyirəm. Yox, əslində orada siqnallar var idi. Kifayət qədər açıq siqnallar var idi ki, Azərbaycan. Mən dedim, özüm dedim ki, siqnallar var idi. Amma dalıcında nə deyirdi? Çox aydın şəkildə deyirdi ki, biz müharibəyə hazırlaşmırıq, hazırlaşsaq görərlər. İndi xəlvət müharibəyə hazırlaşmaq mümkün deyil. Niyə görə bunu deməyə məcbur olurdu? Çünki bir ay bundan qabağı düşünün siz. İndi biraz sakitləşiblər, seçkin gözləyirlər. Mən əminəm ki, bunlar hansısa söz veriblər. Bunlar öyrəşiblər də söz verə-verə, aldada-aldada uzadırlar prosesləri. Çünki qərbdə, demokratiyada tez-tez dəyişirlər. Bu avtoritar klubunda isə eyni adamlardır da, 10 il, 15 il oturub gözləyirlər. Siz baxın, indi biz bir-bir atların çəkməsək də, bu klubda olan adamlar görün Avropada, Amerikada neçə prezidenti yola salıblar. Onlar üçün, deməli, bu saatdə oturub gözləyirlər ki, Bidenin vaxtına nə qədər qalıb? Bəlkə də ola bilsin ki, Trump gələ bilər. Bəli, Trump gələ bilər. Bizə əsas noyabra çatdırmaqdır. Onu düşünürlər. Ona görə yalanı yalana bağlayırlar, vəhdlər verirlər. Amma əslində qorxuya düşmüşdülər, geri çəkilmişdilər. Mən hətta onun bir videosunda hazırlayıb qoymuşdum öz səhifəmdə. Əvvəl necə demişdi Zəngəzur dəhlizi haqqında, sonra nə demişdi? Niyə görə? Amerikanın senatı, kongresi, Avropa Birliyinin açıq mesajları bir mənalı şəkildə. İndi məsələn, bu gün də aktualdır da, yenə də Josep Borrell'in açıqlaması var bununla bağlı. Çox aydın mövqə qoydular ortalığa. Yəni, o böyük diplomatik siyasi gücün qarşısında, qərbin informasiya gücü, diplomatik gücü, siyasi gücü, həmən hələ hərbi gücü dinləyir amma, bu yumuşaq gücləri o qədər güclüdür ki, Azərbaycan kimi, Rusiya içinə baxmayın, Azərbaycan kimi balaca ölçülü avtoritar rejimin onun qarşısında dayanmağı çətindir. Bu günə qədər o güc gəlməyib Azərbaycanın üzərinə müxtəlif səbəblərdən, buna görə onları biz tənqid edə bilərik. Amma sülhdə gəldilər, sülh məsələsində və İlham Əliyev başa düşdü ki, sülh əldə olunandan sonra eyni şəbəkə, hamısı başlayıb demokratiyadan danışsalar. Eyni şeylər, bax bu gün o tərtərlə bağlı olan söhbət çıxdı aşbaya. Bir aydan sonra BMT-də İnsan Haqları Komissiyasında müzakirə olunsa, ay yarım sonra Avropa Parlamentinin qətnamələr çıxsa, nə olacaq? Oradan üzvü ayına Beynəlxalq Cinayət Məhkəməsinə yol alsa, nə olacaq? Olmaz. Sizcə nə olacaq? Çox çətin olacaq. Çox çətin olacaq və Azərbaycan hakimiyyəti seçim qarşısındadır. Mən hələ də hesab eləmirəm ki, o seçim edilib açığı. Mən hesab eləmirəm ki, körpülər yandırılıb. Heç qərb də o seçimi eləməyib. Körpülər yandırılmayıb. Qərbin strukturlarının arasında, belə deyək, ən yumşağı, ən dişsizi, təsirsizi ilə Avropa Şurasıdır. Daha güclü qurumlar hələ qoşulmayıb bu mövzuya, açığı. Hələ körpülər yandırılmayıb. Sadəcə Azərbaycan hakimiyyətinə müəyyən mesajlar verilir ki, artıq köhnə qaydada olmayacaq. Artıq istədiyin kimi manipulyasiya eləyə bilməzsən. Azərbaycan hökuməti də çalışır ki, öz dilində onlara cavab versin ki, yox, mən özümü dəliqanlı kimi aparacam,
mən heç bir təhdid qəbulləmirəm, mən deməli birbaşa ən riskli addımlara gedəcəm, onları qorxuzmaq istəyir ki, bəlkə onlar birinci gözün qırpdılar. İtirməsinlər ki, bunlar onlara mesaj verirlər ki, biz hər şeyi gözə almışıq, sizə lazımdır əlavə bir gərginlik yaransın. Biz hər... Avropa Şurasından çıxa biləcəklər. Avropa Şurasından da çıxarıq, Avropa Birliyindən əməkdaşlıqdan da imtina eləyərik və s. Hətta məsələn o haqqında danışdığımız müsahibədə artıq İlham Əliyev o variantları müzakirə edir ki, qaz biz onları bizim qazımızı almasa bizim cəmaatımız heç onu hiss eləməz. Yadınızdadır da bu söhbət. Yəni bu mesaj verilir onlara ki, biz ən pisinə hazırıq psixoloji cəhətdən. Amma mən inanmıram ən pisinə hazırdılar. Niyə görə? Çünki qüvvələr nisbəti çox fərqlidir.